Salam dəyərli izləyicilər, kanalımıza xoş gəlmisiniz. Bugün sizinlə nişan üzükləri üçün lentlərin və qayçının bəzədilməsini paylaşacağam. Mirvariləri kiloqramla aldığım üçün ipə düzəcəm, yəni jilka deyək, amma dartılmayandır. İstəsəniz sep formada satılır, ala bilərsiniz. O zaman düzməyə ehtiyac yoxdur. Sadəcə olaraq başlanğıc hissədən biraz sap çıxardıb tikmək lazımdır. Yaxud da elə mirvarinin birini birbaşa lentə yapışdıra bilərsiniz, yəni ən birinci mirvarini. Mən isə hər dəfə tikməyin daha etibarlı olduğunu düşünürəm, ona görə bantiklərə bu mirvariləri tikirəm. Daha sonra isə lenti yapışdıracam. Bu lentə üzüklər keçirilir. Sırf üzük lentləri bunlardır. Amma onu da deyim ki, mən bu formada yapışdırdım. Müxtəlif modellər var. Öncəki videolarımda paylaşmışam. Yəni, istəsəniz lenti əvvəlcədən yapışdıra bilərsiniz. Yaxud da əksinə, bantikləri bu formada deyil, lentə tərəf yapışdıra bilərsiniz. Yəni, bantiklərin sallanan çıxıntıları mirvari tərəfə deyil, lentə tərəfə ola bilər. Bu, standart deyil, yəni istədiyiniz formada eləyə bilərsiniz. Və lazer kəsim hərflərimiz var. Özləri yapışqanlı olsa da, biraz silikon kley də vurdum. Çünki parçanı çox yaxşı tutmur bu yapışqan. Adətən kağız üzərində daha yaxşı yapışır. Ona görə də əlavə olaraq çox az kley vurdum. Və son olaraq üzünün kremkasını çıxardıram. Ən sevdiyim hissədir bu. Tam işi bitdikdən sonra eləyirik, çünki əl izi qala bilir. Və qayçı üzərinə də kiçik bantik hazırladım, onu yapışdıracam. Eyni zamanda lazer kəsim də hazırladıq, amma belə deyim, istəyə uyğun olaraq fərqli formada da hazırlaya bilərsiniz. Bu dekor çox zərif və çox gözəl göründü. Və dəstimiz hazırdır. Bunu gümüşü rəng üzərindən də edə bilərsiniz. Amma gümüşü etmək istəsəz, lazer kəsimləri də gümüşü rəngi seçin. Son olaraq qutuya yerləşdirib müştərimizə yolladıq. Bugünlük bu qədər. Bizi izlədiyiniz üçün təşəkkürlər. Sağ olun. Növbəti videolarda görüşənə dək. Kanalımıza abunə olmağı və videolarımıza rəy bildirməyi unutmayın.